Bax, mən neçə gündür baxıram. Bu soğanların arasıyla gedirsən, orada ağaçlığın yanında nəsə suluyursan, nə bilim, nağ ayırırsan, neynirsən, şirin çay yaparırsan bütün gün o tərəflərə. Bax, eşidən, biləm, nəsə qara qura işlərlə məşğulsan, mən... Buyur. Şirin, sən burada nə qayırsın? Yəndiyən, nə şirin, ara, şirin məllim. Ha, mənim qardaş, kənd və təsarrufat qanunu nə? Qazetində işləyir. Buyur. Ali, indi mənə bir-bir düyün. Bu nə otlar da köçsü burada, nə otudur bu? Sən nə tər jurnalistsən, görmürsən, soğanlıqdır, hamısı soğandır. Araşdıracağım, bu nə soğanıdır? Nə soğan olacaq, ağdam soğanıdır. Nə ağdamı? Mənə bir-bir deyin, Şəmi, şirinin bir dənə ala qulağının dibi qalıb, orada soğan əkməsində. Mənə deyin, görüm, bu nədir? Sən birinci de görüm, sən nə vaxtdan jurnalist oldun, sən nə vaxtdan müəllim oldun, sən bir köşkün ələ altısıydın desən. Bilən bilir, birdən çaşarsınız, məni çəkərsiniz qırağa, cibimə 50 ma, 100 ma pul basarsınızsa. Xeyri yoxdur, ara xeyri yoxdur. Nə görürəm onu yazacaq. Şirin, yığışdır onu, yığışdır onun hamısı. Xeyri yoxdur. Yığışdır, vəsiqəni də yığışdır, qazetdə yığışdır. Pres, bak pres. Hara gedirəm bunu görürlər. Mənim sözüm kəlmədir. Kesmişəm. Mənə dəqiqlə deyin görüm, bu nədir? Nə olacaq? Nədir? Görmürsən soğandı. Çıxart bir-bir içinə, hamısını bak. Jurnalist, buna bak. Koy gədər, bak. Nə deyir? Soğan döv. İndi mənə deyin görüm. Bayaqdan niyə qaşınırsınız? Şəmi, gözləriniz niyə qızarıb? Niyə? Məni kənəsə atmışsınız, qatmışsınız. Yazaram bu dəqə. Yazaram. Çaşarsınız. Mənə şirin. Bir dəqə deyən görmə. Gedib orada yazıb qəzetdə bizi bir yavırzad eləyərsən, ha, birdən. Başıqlar açıb. Sən bizim dostumuzsan, yoxsa kim düşmənimizsən, ha? Nə dost, nə düşmən? İş işdir. İş işdir. Reçsə, qanun. Təsarif ağır. Birdən çaşarsız şirini, çəkərsiz qırağa cibinə 50 mağaza basarsız. Deyil! Şirin pul götür. Şöşək. Götür bizi. Mən bildim bu nə isə. Buna 50-lik yox, buna qəşəng bir 5-lik. Şöşək 5-lik. Gəl. Sən palaq da sənin. Biz bu soğanları satmaq üçün maraqlı taktika işlətməliyik, ağıl işlətməliyik ki, bu biznesə ayağı qaldıraq. Bu tupoyu nə hardan gətirib tapmasa, bu nə qayıracaq indi, ha? Nə qayıraq, turluyaq indi çölə. Turluyaq çölə, qoy şöşü, fikirləşməlisən, baba, burada beynini sən işə salmalısan ki, bu soğanları nə tər ortalığa çıxardaq, cəhamatı nə tər sırıyaq. Ağlıma bir ideya gəlir, gən görmə. Deyirəm ki, bu soğanları rəhliyirik, yaxşı. Yaralıdır! Başı rəhdə rəhliyirik, simirin qadından bazara çıxarıb satırıq. Bu da mənim ağırlığım, bu da mənim... Poy, dana bu poy, sana demişəm buna çox üzvəl. Kiri! Simirin qal yadına dök əsində və qubada başımıza nə gəldi? Nə olubdur? Bu simirin qal verinə girişmişdi, bu bir qazel qaldı mənim boynumda, hələ gördük satılmır, götürdük almaları. Narıncı rəngi rəngli, hədi aralı dur, dana, nə olur? Cəhənnəm ol, dana bıçaq. Narıncı rəngi rəngli, portakal adına yadına dölmə, nə olub otda? 93 ildə. Nə bilim, neçənci ildə. Bazar komrasimin deyənə kimi bana zəng edir ki, nə oldu, pul nə oldu? Ona görə maraqlı taktik. Eşdirsən, mən sizlə bir böyük kimi bir məsləhət verim, bir böyük kimi məsləhət verim. Həm də siz mənim qohumunsuz, dana qohumunsuz, sizdən yaxşısını tapmayacam ki. Eşdirsən, deməli bu soğanlar yoxdur, qalıb əlinizdə soğanlar. Onları yığırıq avtobusa, yol avtobusuna. Aparırıq Bakıya. O Bakıda təzə şeylər tikibləri, o qırmızı yaşı binalar. Navastroyka. Nə? Navastroyka. Sən bilirsən ki, o navastroyka sözünü deyəmirəm. Beynimi xarab eləyib onu deyirsən. O söz deyəmirəm, dana, mən deyəmirəm o söz. Yaxşıdır, çıxırma. Qoy, deyəm, dana, hə. O soğanları götürüb gedirik, navastroyka, nə idi o? Navastroyka. Deyəmirəm, dana, o söz dinəşmə, o söz deyəmirəm. Onların yanında elə qışqırırıq dəmir satırıq, dana, başa şükür, dəmir satırıq ona yanıq. İki tır soğanımız var, onu satamırıq, sən deyirsən gedək dəmir sataq. Giz-giz danışmayın, giz-giz danışmayın. Biz bu soğanları reklamsız sata bilmərik, başa düşün bunu. Ağdamda bax,
billboard, millboard, internet, gazet, jurnal, televiziya, radio, bunlara çıxış tapmaq lazımdır. Bəlkə satmayaq heç, bəlkə satmayaq. Şirin, eşdirsən mi? Nətər eləyək, ay şuşu. Nətər eləyək, pul demirsən lazım. Satım o qalem vageni, cəhənnəm olsun. Hansı qalem vageni? Aya, Vilüsüd, ana. Onu satıram, əlimə gələcək pul olur. Gedirik o pula, bir dənə zor reklam çəkdiririk, pul axırıq televizora. Mənim beynimi necə xarab eləyək? Bizim soğan üçün o çinir olacaq, patlayacaq. Şəmir, sən öl, beynimi təmiz xarab eləyir. Qoy sən sənin ağlın çatmır, başın çatmır, ağlına gələr danışırsan. Maşını satmayaq, ki, maşını niyə satsan? Sabah o maşınla getdin, denən Maşınla getdin, adam vurdun, düzdür, denən Və adamı vuranda heç olmasa bu maşını satarıq, o maşının puluna səni qutararıq da, o türmədən. Qoy ağlına gələr danışırsan. Git, git, danışırsan. Ona görə düzdür, həm də, sama, qulaq açsana böyük danışıb, beynimi xarab eləməyək. Həm də deyirəm ki, bu soğana reklam eləməyə pul lazımdır. Bizə pul lazımdır ki, bu soğanı reklam eləyə. Bu efirdə hamısı pul lazımdır. Ay, sağ ol. Mən deyirəm ki, gedək birinci bu soğanı sataq ki, əlimizə pul gəlsin. O pulla da gedək soğanı reklam eləyək. Bir boy gedək əlimizdə pul ondan sonra mən soğanı nə edirəm? Mən nə deyirəm? Pardon, mən nə deyirəm? Mən deyirəm, xarab eləyirəm.